Məşhur mahnısı Gülpəmbəni 13 yaşı olarkən vəfat edən nənəsinə yazıb. Seni söylər, biz dinlərdik Gülpəmbə. 7-dən 77-yə hər kəsin sevimlisi, Türkiyəli sənətçi Barış Manço. ...1943-cü ildə dünyaya gəlir. Həmin il 2-ci Dünya Müharibəsinin ən qızğın vaxtı olduğuna görə ona Barış adı verilir. 1958-ci ildə Kafadarlar qrupunu yaradır. 1959-cu ildə ilk konsert proqramı ilə çıxış edir. Son bir olsun yakından görən. Hollandiyada keçirdiyi bir qəzadan sonra dodağının üstündə çapıqlar əmələ gəldiyinə görə uzun bığ saxlayır və belə də sevilir. Qurban olam, yolculanlarsam bilmiyorum. 1988-ci ildə TRT kanalında yayımlanmağa başlayan 7-dən 77-yə adlı veriliş Türkiyə tarixində rekord qırır. Dışarısı buz gibi lapa lapa kar var, benim içim yanıyor. Eksikim derece soğuk suda bile yüzerim inan ki. Bu verilişlə demək olar ki, bütün dünyanı gəzdiyinə görə o, Barış Çələbi adlandırılır. Qara sevda, qara sevda, seni bəndən kim ayıra bilir ki, çocukça bir aşk deyib de... Sənətçinin Yaponiyada inanılmaz dərəcədə sevilməsi həmin illərdə böyük təəccübə səbəb olur. Dayamadım ama seviyorum seni deliçəsinə. Sənətçi olduğumu iddia etmirəm. Mevsimler geldi. İnsan yaşarken özüne "Mən sənətçiyəm" deməməlidir. Hiç haber göndermedin. 1978-ci ildə Lalə Çağlarla ailə qurub. Bana küstün mü, unuttun mu beni? İki övladı var. Dün yine seni Nevruz bayramı kutlamaları için biz Azərbaycan tercih ettik ve Bakü şəhərinə geldik. Barış Manço bir neçə dəfə Bakıya gəlib. 1996-cı ildə Novruz bayramına təsadüf edən səfərində Barış Manço bayram tədbirlərində iştirak edir. Bir vatanım Türkiyə, bir vatanım Azərbaycan. Əlbəttə. Zaten aynı ailənin iki ayrı qardaşıyız bizə. Tamamilə doğrudur. Sizi tanışmaqdan çox büyük qürur duyuyorum. İnşallah. Ulu Öndər Heydər Əliyevlə də görüşüb. Burada olan bahçelerin hepsini. Sizi beklerken orada baktım, güzel bir setler böyle müzade var. Evet. Çok, çok büyük bir sanatçı. Atı yanımdan tanıyor musun? Of, tanımaz mıyım? Çok güzel ama. Çok güzel. Bir dostum olmuş bak. Evet. Çok değerli bir sanatçı. Çok önemli yardımlar etti. Şehitler Hiyabanı'nı ziyaret edip. Kara haber tez duyulur. Məşhur sənətkar 1999-cu ildə 59 yaşında ürək tutmasından dünyasını dəyişib. Mektupları istəmişsin. Ölümündən sonra Kadıköy'deki evi muzeye çevrilib. Bir daha çıkmam karşına. Hər il minlərlə insan bu muzeyi ziyaret edir. Hatıralar yeter bana. O kadar uzak değil. Azərbaycan burada kalbimizin içindir.